إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وأصحابه ومن تبعهم بإحسان إلى يوم الدين أما بعد Temeli kardeşler biz İslam'da evlat terbiyesi hakkında mevzu götürmüşük. Hoca Allah'tan derim ki, bizlere salih zürriyet nasip etsin, evlatlarımızı İslam ve Peygamber sallallahu aleyhi ve sellemin öz sahabelerine öğrettiği terbiye özü terbiye eləməyi bizlere nasip etsin. Yani bu terbiyenin de dedik ki, kardeşler, keyfiyyəti var. Hansı cür terbiyeler etmək lazımdır, hansı cür yanaşmaq lazımdır övladlara ki, hətta məqsədimiz hasil olsun. Onlardan bir neçəsini götürdük və sonra davam edirik ki, yəni, bu da hal-hazırda belə deyək ki, valideynlər tərəfindən ən böyük olunan xatalardan biridir. O da nədir? Uşaqları cinlə, şeytanla, qaranlıqla və ya məsəl üçün oğruyla və s. bunun kimi şeylərlə qorxutmaq. Xüsusilə də ağlayan vaxtı. Məsələn, uşaq ağlayır, deyirsən ki, bax, oğurçu gəlb sənə aparar, ağlama. Və yaxud da ki, deyirsən ki, o ağlama, məsəl üçün, cinlər, şeytanlar gələr. Və səhər, belə elib uşaqları belə şeylərlə qorxutmaq qətiyyən olmaz. Xüsusilə də onlar, yəni ki, belə ağlayan vaxtlarında, yəni onların həssas məqamlarında. Bəzi valideynlər, Allah istəyirsin, salırlar qaranlıq otaqlara, işıqları söndürürlər, bağlayırlar qapını, göki cəzalandırırlar. Yəni, bu uşaqlarda böyük travmalar yaradır. Yəni sonra o elə vaxt olur ki, yəni onun şeyləri üzə çıxır da və hətta neçə illər keçir, bir də baxırsan ki, o şeylərin mənfi təsirləri uşaqlarda görsənir. Və bu nədir? Bu qadağan olanlardandır, qardaş. Olmaz. Uşaqları bu cür şeylərlə qorxutmaq olmaz. Və həmçinin qardaşlar, uşaqları əgər qorxulmursa, yəni hər hansı bir təhlükə yoxdursa, başqaları ilə qarışmağa, sosiallaşmağa da yəni ki, mane olmaq olmaz. Yəni qoy başqaları ilə oynasın, uşaqlarla, özün taylarına, əgər ona zərər gəlmirsə xüsusilə. Və həmçinin qardaşları qadağanlanan şeylərdən uşaqları təhqir eləmək. Xüsusilə də deyir, onların qardaşlarının və ya qohumlarının yanında. Məsələn, uşağın qardaşının, bacısının yanında onu təhqir eləmək, alçatmaq olmaz. Qohumların və ya əcnəbilərin yanında da heç olmaz. Yəni elə ki, ümumən olmaz, amma başqalarının yanı heç olmaz yani. Və həmçinin axmaq, ağılsız, yaramaz, səndən heç nə çıxmaz, səndən heç nə olmaz, sən heç nə yaramırsan, bu cür sözlər demək olmaz. Hətta məsəl üçün ola bilər də uşaqlar bir-birindən fərqli olur. Görsən ki, tutaq ki, nəsə bir xəta eləyir, nəsə bir zəkasında və ya biraz ola bilər ki, bir zəiflik var və s. Onu bu cür sözlərlə deyib, ruhdan salmaq olmaz. Hər nəsə bir xəta eləyərsə, gözəl bir şəkildə, rifqlə, yumuşaqlıqla onu baş salmaq lazımdır. Və birinci dəfə, əgər hər hansı bir şey birinci dəfə xəta eləyərsə, onu buna görə cəzalandırmaq olmaz. Birinci dəfəsə, başa salmaq lazımdır gözəl bir şəkildə, yumuşaqlıqla. Və həmçinin uşağa qarşı sevgidə orta yolda olmaq. Valideyn uşağına daim sevgini aşılamalıdır. Onu sevdiyini ona bildirməlidir. Qayğısına qalmalıdır. Amma burada da onu belə deyək ki, çox şımartmadan, yəni orta yol tutmalıdır. Nə çox şımartmalı deyil, çox yəni onu ərkəsövün böyütməli deyil, nə də ki, sevgisiz bıraxmalı deyil. Yəni sevgiyə ac uşaq bıraxmaq olmaz, qardaşlar. İstər qız uşaqları olsun, istər oğlan uşaqları olsun, bunların daim sevgi ilə, qayğı ilə böyütmək lazım. Yəni valideynin qayğısı çox önəmlidir. Valideynin qayğısı çox önəmlidir, amma dərəcəsində də, yəni ki, onu ərkəsə önləşdirəcək qədər, şımartacaq dərəcədə olmamalıdır, orta yolda. Və həmçinin yeni bir uşaq gələrsə, ehtiyatlı davranmaq lazım. Yəni ki, artıq evdə uşaq var, təzə körpü uşaq var, mütləq ehtiyatla davranmaq lazımdır ki, yəni bu, qanmır da uşaq, təzə gələn uşağa nəsə zərər verə bilər. Və həmçinin yeni gələn uşaqla bağlı, əgər evdə məsəl üçün artıq bəzi şeyləri qanan, başa düşən uşaqlar varsa, icazə vermək lazımdır ki, valideyn, məsəl üçün anası o uşaqla maraqlananda, onu məsəl üçün paltarlarını dəyişəndə və s. anasına kömək eləsin. Anasına kömək eləməyə icazə vermək lazımdır ki, hətta o böyük uşaqda
körpə uşağa qarşı, təzə olan uşağa qarşı kin, nifrət, paxıllıq hissi yaranmasın. Ki, yəni valideyn daim ondan maraqlanır, bizi unudur, belə olmaz. Yəni o uşaqla sanki yardımlaşaraq ona, onun işlərini görmək lazımdır. Aydın oldu nətər? Bir var ki, o uşağı tam uzaqlaşdırırsan, ancaq körpə uşaqla məşğul olsun. Bir də var ki, məsəl üçün ana o körpə uşaqla məşğul olarkən evdeki 4-5-6 yaşlarında uşaq veya 3 olsun, ya qanır da bir şeyler gətirə bilər məsəl üçün. Onun yardımından istifadə edir. Bu zaman ne olacak? Uşaq elə bir ki, özünü də bu işin içində hiss edəcək. Təkən, yani, mən də anamla o körpə uşağa kömək. Belə olanda, yəni, ne olur? Qardaşlar, həmən o uşaqlarda, böyük uşaqlarda, körpə uşağa qarşı kin nifrət yaranmır. Amma, yəni ki, bu olmayanda, yəni tamamilə o körpə uşaqdan uzaqlaşdıranda böyükləri, nisbətən böyüklərdə, yəni, ona qarşı müəyyən bir paxıllıq hissi yaranır. İstər-istəməz də, uşaqdır. Müəyyən bir paxıllıq, kin, nifrət yarana bilər və bunda yəni ki, fəsadı ola bilər. Ona görə bu olmasın deyə analarına kömək etmək üçün o biraz böyümüş uşaqlara şans yaratmaq lazımdır. Və həmçinin uşaqlar arasında ədalətli olmaq lazımdır. Və ondan sonra ən mühüm işlərdən biri qardaşlar, oğlanlarla qızların arasını ayırmaq lazımdır. Yəni əgər müstəqil otaqlar olarsa bu daha gözəl. Bu daha gözəl. Yəni ki, qızlar üçün ayrı otaqlar, otaq oğlanlar üçün ayrı otaq. Yox, əgər bu da olmasa ən azından yəni ki, yataqları ayırmaq lazımdır. Yəni qızların yataqlarını oğlanların yataqlarını ayırmaq lazımdır. Həmçinin onların özləri öz arasında da yataqlarını ayırsa daha gözəldir. Yəni ən azından qızlarla oğlanların arasını ayırmaq lazımdır. Və həmçinin uşaqlara hətta kiçik olmalarına baxmayaraq otaqlara girərkən, otaqlardan otaqlara keçərkən kimlər, məsəl üçün atanın otağı, ananın otağı və ya məsəl üçün babanın, nənənin fərqi yoxdur, evdə kim varsa, o otaqlara girərkən icazə alıb girmələrini öyrətmək lazımdır. Yəni qapını döyüb, icazə alıb gözləyib, gir deyəndən sonra otağa girmələrini, yəni bunu alışdırmaq lazımdır uşaq vaxtından. Xüsusilə də yataq otaqlarına. Xüsusilə də yataq otaqlarına uşaqları girərkən mütləq icazə almalarını öyrətmək lazımdır. Həmçinin qardaşlar, analar uşaqları, yəni xüsusilə də oğlan uşaqlarının yanında çalışmalıdırlar ki, açıq-saçıq paltarlar giyməsinlər. Həmçinin qızları da bu cür öyrətmək lazımdır ki, hətta kiçik olmalarına baxmayaraq bu açıq-saçıq paltarlara yəni ki, öyrəşdirmək lazım deyil. Xüsusilə də yəni hamam məsələsində. Məsəl üçün uşaqlar çoxdursa, qız, oğlan, bunları bir yerdə çimdirmək olmaz. Baxmayaraq uşaqdılar, yəni 2 yaş, 3 yaş, 4 yaş, 5 yaş, 6 yaş. Yəni bunları ayrı-ayrı çimdirmək lazımdır. Qızları ayrı, oğlanları ayrı. Və bir-birinə də məsəl üçün həmən o çimdirən vaxtı da və ya məsələn paltarların dəyişən vaxtı mütləq təhlikdə olmalıdır. Adicə məsəl üçün gündəlik paltarların dəyişən vaxtı oğlanları qızlardan ayırmaq lazımdır ki, yəni bir-birini görməsinlər. Və bu tərbiyə üzərinə yetişsinlər. Yəni burada da məqsəd sadəcə həmən andan getmir. Yəni bu şey üzərinə formalaşsın ki, yəni insanlar bir-birini, yəni paltarların dəyişən vaxtı görməli deyillər, bir-birlərinə baxmalı deyillər. Və həmçinin də xüsusilə övrət yerlərini, qardaşlar, öyrətmək lazımdır uşaqlara, övrət yerlərini başqalarına göstərməsinlər. Övrət yerlərini başqalarına göstərməsinlər. Ancaq zəruri hallarda, yəni indi atadır, anadır, nəsə bir uşağın əynini dəyişərsə və ya məsəl üçün onu çindirərsə və s. orada istisnadır körpü uşaqlar. O da böyüdükcə öyrətmək lazımdır ki, uşaqlar özləri bacarsınlar, öyrənsinlər yəni. Əynini dəyişməyə və yummağa və s. yavaş-yavaş körpəlikdən öyrətmək lazımdır. Və həmçinin oğlan uşaqlarına icazə vermək lazım deyil ki, elə qadınlara çox qarışsınlar. Məsələn, qadınların məclisidir, qadınların məsəl üçün yığıncağıdır və ya qadınların toplandığı yerdir. Oğlan uşaqlarını onlara ora girib çıxmaqdan məsələn çəkindirmək lazımdır ki, çox belə qadınların arasına qarışmasınlar. Məsələn, qadın məclisi, tox ki, toydur, nişandır və yaxud da ki, məsəl üçün qadınlara aid xüsusi bazardır və ya dükkandır və s. Yəni, oğlanları çəkindirmək lazımdır deyilir girməkdən. Və həmçinin filmlər və ya məsəl üçün qazetlər, jurnallar və yaxud da məsəl üçün eşq, belə deyək ki, qissələri yazılan kitablar və s. belə şeylər oxumağa uşaqlara yəni çəkindirmək lazımdır ki, yəni belə şeylərdən uzaq dursunlar. Yəni bu dəqiqə ətrafda doludur da bu şeylər. Yəni yox deyil, var. Hər yerdə var. Ona görə çəkindirmək lazımdır ki, yəni bu cür şeylərdən uşaqlar uzaq dursunlar. Bunlar yəni qardaşlar, belə deyək ki, çəkinilməsi lazım olan bəzi şeylərdir. Daha çoxdur. Əslində bu şeylər çoxdur. Nə qədər danışsan, o qədər məsələlər var ki, sadəcə bunlar mühümləridir və bunlara da qiyas edib, yəni digər o uşağın tərbiyəsinə,
gələcəkdə əxlaqına təsir edəcək bir şeyləri, yəni görməsinə, müşahidə eləməsinə, onun üçün adiləşməsinə icazə vermək olmazdı. Və ondan sonra qardaşlar, uşaqlarda hətta körpəlikdən o kiçik vaxtlarından sağlam əqidəni, səhih əqidəni, imanı əkmək lazımdır. Onu öyrətmək lazımdır. Məsəl üçün onlardan birincisi imanın ərkanları, İslamın ərkanları, qeybə iman. Məsəl üçün qəbir və onun əzabı, neyməti və yaxud da ki, cənnətin və cəhənnəmin olması və onun bəzi xüsusiyyətlərini, yəni uşaqlara anlatmaq lazımdır ki, qoy məlumatları olsun. Yəni ən başda da imanın, İslamın ərkanları. Qeybə imanın vacibliyi, yəni uşaq vaxtından bunları öyrətmək lazımdır. Və həmçinin qardaşlar, əsas şeylərdən biri uşağı başa salmaq lazımdır ki, kiçikliyindən ki, Allah onu görür. Allah onu müşahidə edir. Allah onun əməllərini hamısını izləyir. Heç kim görməsə də Allah onu görür. Yəni Allahın onu daim görüb, eşidib izlədiyini uşağa başa salmaq lazımdır. Bax necə ki Loğman Aleyhisselam öz oğluna tərbiyələndirərkən gör nə deyir? Allah Subhanahu taala Quran-ı Kərimdə bu haqqda xəbər verir ki, Loğman Aleyhisselam oğluna deyir ki: "Ya bunayya innaha intaku mithqala habatin min khardalin fatakun fi sakhratin aw fi as-samawati aw fi al-ard yati biha Allah." Loğman dedi: "Oğlum, gördüyün iş bir xardal dənəsi ağırlığında olsa da, bir qayanın içində, yaxud göylərdə və ya yerin dibində olsa da, Allah onu aşkar edər." Loğman surəsi 16-cı ayə. Bax, Loğman əleyhissalam öz oğluna önə gözəl nəsihət edir. Yəni, gördüyün işdir, hətta xardal dənəsi, zərrə qədər də olsa, hətta qayanın içində, göylərdə belə olsa, yəni Allahdan gizli qalanmaz. Yəni, Allah subhanahu wa ta'ala onu aşkar edər, hətta yerin dibində olsa belə. Ona görə, yəni, övladları bu tərbiyə üzrə yetişdirmək lazımdır ki, yəni Allah səni görür. Heç kim görməsə də Allah görür. Heç kim səni eşitməsə də Allah eşidir, bilir. Ona görə uşaq da hərəkətlərini, işlərini bunun üzərinə yəni bina edir. Yəni bilir ki, heç kim görməsə də Allah görür. Yəni bunu ona yeritmək lazımdır uşaq vaxtında. Və həmçinin Allah Subhanahu wa Taala'nın mütləq qüdrətini uşaqlara başa salmaq lazımdır ki, Allah mütləq qüdrət sahibidir. Hər şeyə gücü çatır. Hər şey yaradandır, hər şey idarəçisidir. Məsəl üçün, dəniz gördün, getdin bir mənzərənin qarşıda, böyük bir dəniz. Uşağı o 100% təsir edəcək həmən an. Baxacaq dənizə, görəcək nə böyük bir şeydir. İlk dəfə də görür. Məsələn, sual verirsən, sən bunu kim yaradıb? Bax, bu dənizi kim yaradıb? Gör nə böyükdür, nə əzəmətlidir. Məsəl üçün, baş salsan, bax, bunu Allah yaradıb. Və yaxud da, məsəl üçün, əzəmətli böyük dağları görəndə. Deyirsən, bu dağları kim yaradıb? Və ya məsəl üçün, böyük heyvanları, gözəl heyvanları, bitkiləri və s. Yəni, bunun kimi. Şeyləri gördükdə sual ver uşağa. Çünki həmən an, o ilk an, o gördüyü o şey ilk an, o uşağın yadından heç vaxt çıxmayacaq. Həmən an elə bir ki, uşağın yaddaşına yazılır. Hətta özünüzün xatırına gətirin. Nə vaxtsa, elə vaxt olur ki, ömründə bir dəfə görmüsən o şeyi. Hər hansı bir, məsəl üçün, ya heyvan, dağ və yaxud da, məsəl üçün, ağac, və ya məsəl üçün gül, nə isə ömründə bir dəfə görmüsən, o da uşaqlıqda olur. Həmən an heç vaxt sənin yadından çıxmır. Həmişə sənin yadında qalır. Və sən həmən o anın yanında uşağa gözəl başqa bir şey də öyrət. Olmayacaq ki, onun ömrü boyu yadından çıxmayacaq, sənin o öyrətdiyin o şeydə yadından çıxmayacaq. Məsəl üçün, uşaq ilk dəfə dənizi görəndə, o dəniz mənzərəsi onun gözündə həmişə qalacaq. Və sən onun yanında nə qoysa deyirsən ki, məsəl üçün, bax, bu dənizi kim yaradıb? Gör nə qədər genişdir, nə qədər böyükdür, nə qədər gözəldir. Necə ki, o dənizi o hifz edir beynində, həmən o şeyin yanında sənin sözlərini də həmişə əzbərləyəcək, yanında saxlayacaq. Həmən o anda. Və yaxud da ki, uşaq maraqlanır. Görür, ilk dəfə nəyəsə görür, məsəl ağacıdır, ata, bu ağac nə böyükdür, nə gözəldir. Deyirsən ki, bəli. Amma məsəl üçün, eyni zamanda bununla kifayətlənmir. Ağacın adını da deyə bilərsən, məsələn, meyvəsinin adını deyə bilərsən, məsəl üçün. Və eyni zamanda deyə bilərsən ki, məsəl üçün, bax, bunu Allah bizim üçün yaradıb ki, biz ondan faydalanaq. Meyvəsini yiyək, ağacının kölgəsində kölgələnək və s. Yəni, mütləq bu şeyləri Allahın qüdrətinə bağlamaq lazımdır. Yaradana, Allahın rubiyyətini bu cür uşağa yavaş-yavaş başlamaq lazımdır. Bu yaradıcıdır, yaradıcı Allahdır, idarə edən Allahdır. Və Allah bunları bizim üçün yaradıb ki, biz ondan istifadə edək. Və məsəl üçün, meyvəsini yedi, məsəl üçün, meyvə ağacı tutaq ki, yedi, şükür eləmək, öyrətmək lazımdır. Meyvəsini yedin, bunu Allaha şükür eləmək lazımdır, Allah bunu bizə verib, biz ona görə Allaha təşəkkür eləməliyik və s. Və bu cür artıq uşaqda nə formalaşır? O ilk gördüyü anda o şeyləri artıq məlumat olur. Kim yaradıb? Ağac böyükdür. Bunu kim yaradıb? Allah. Dağ, əzəmətli bir dağ.
Allah yaradıb. Dəniz, Allah yaradıb. Ulduz, uşaq keçir, ilk dəfə tak ayı görür. Məsəl üçün, bu nədir? Birinci soruşacaq, birincisi nədir bu? Sən ona başlarsan, bu aydır, gecələr nurlandırır, məsəl üçün. Bak, bunu da Allah yaradı, bu günəşi gördü, bak, bunu Allah yaradı. Bütün hamısını uşağa yeritmək lazımdır, bak, bunu hamısının yaradısı Allahdır. Bunu ona öyrədəndən sonra, heç sənin demədikləri bir də artıq o deyəcək ki, Allah yaradı. Sabahların sən ona soruşsan ki, bəs bu gülü nə yaradı? Avtomatik deyəcək ki, Allah. Çünki o boyda dənizi yaradan, dağı yaradan, günəşi, ayı yaradan, o gülü də yaratmış olacaq. Uşaq ona artıq özü avtomatik nə deyəcək, bu qərara gələcək yəni. Formalaşdı artıq. Bunlar hamısı əqidəyə bağlı daha qardaşlar. Əqidə mövzusunda belə deyək ki, onu yetişdirməyə aiddir. Bu mövzular. Hamısı əqidə. Onun əqidəsini artırsan, formalaşdırırsan, möhkəmləndirirsən. Bu əqidəyə aid, məsələn, uşağın belə deyək ki, formalaşmasında Allah sevgisi və Allahın nemətlərini ona xatırlamaq, eyni zamanda bununla yanaşı Allaha qarşı çıxmaqdan da uşaqları çəkindirmək lazım. Məsələn, müəyyən bir günahlardır və s. Uşaq nə günah eləyə bilər ki? Məsəl üçün, hansısa bir məsəl üçün, həşərata zərər verərkən və yaxud da heyvana zərər başlamaq lazım. Bax, Allah sevmir bunu. Allah bunu edənləri sevmir. Bu günahdır, olmaz. Uşaq vaxtında bu şeylər öyrədirsə. Və əgər bunu edərsənsə, məsələn, Allah bizi cəzalandırar, sonra Allah bizi sevməz. Allahın sevgisini birinci aşılıysan, Allahı sevmək lazımdır, Allahın sevgisini qazanmaq lazımdır. Əgər bu şeylərə isən, Allah bizi sevməz. Allahın sevgisi bu şeylərə bağlıdır yəni ki. Yəni, bir-birinin ziddi ilə. Uşağı birinci başa saldın, bax, Allahın əzəməti. Artıq uşaq başa düşür ki, Allah əzəmətlidir, Allah qüdrətlidir, Allah hər şeyi yaradandır, hər şeyi idarə edir, hər şeyi görür, hər şeyi eşidir. Biz onu görmürüz, o bizi görür. Hətta atanamız belə görməsə, o bizi görür, eşidir. Artıq uşağın gözündə Allah əzəmətləşir. Əzəmətli bir Rəbb var onun artıq qarşısına. Deyir ki, hər şeyi yaradır, hər şeyi idarə edir. Və istər-istəməz, bu artıq sevgi, qorxu məsələlərdir. Yəni, sən artıq uşağa Allahın sevgisini öyrədirsən. Sən ki, Allahı sevmək lazım. Niyə? Çünki bax, bizi bu qədər nemətləndirib, bu qədər gözəl nemətlər verir bizə, düzdür. Bizi yaradıb, var eləyib və həmçinin Allahın sevgisini qazanmağa öyrətmək lazımdır. Yəni, hansı şey edəliyəndə həmən Allah bizi sevəcək? Hansı şey edəliyəndə həmən o əzəmətli Allah bizdən qəzəblənər? Bu şeyləri uşağa öyrədirsən. Və həmçinin salih əməllərə yönəldirsən. Namazlara, Quran oxumağa və bu şeylərdə yəni xuşulu olmağa. Yəni şübhəsiz ki, burada yaşlar söhbəti var da qardaşlar. Yəni burada uşaq deyəndə sadəcə lap körpü uşaqlar nəzərdə tutulmur. Yəni ta həddi buluğa çatana qədər bütün uşaqlar buraya nədir? Nəzərdə tutulur. Yəni məsəl üçün namaza durur, ata uşağını da çağırsın yanına və ana namaza durur, qızının yanına çağırsın. Məsəl üçün öyrətsin bu namazı. İbadətlər ona yavaş-yavaş və həmçinin rəğbətləndirmək üçün uşaqlara Quran ayələri, bəzi qissələr, hədisləri oxumaq lazımdır. Onların şübhəsiz ki, başa düşəcəyi bir şəkildə. Onlar anlaya biləcəkləri şəkildə, onları başa salmaq lazımdır. Əgər imkan varsa, Quran halqalarına yazdırmaq lazımdır ki, Quran əzbərləsinlər və onları izləmək lazımdır ki, məsəl üçün, nə əzbərləyirlər, nə öyrənirlər və s. Və həmçinin onlara gözəl və tərifə layiq əxlaqları öyrətmək lazımdır ki, məsəl üçün onları doğru danışmağa, əmanətə sadiq çıxmağa və qonağa ikram etmək və bu cür gözəl sifətləri onları öyrətmək lazımdır. Məsəl üçün, sual ola bilər ki, uşaq nə qalır əmanətdədir? Uşağın da əmanəti olur da, məsələn, götürür başqa uşağın oyuncağını oynadır. Sən ona başlasan, bu əmanətdir, bu sənin deyil. Mütləq sən bunu eləməsən, sahibinə qaytarmalısan. Hər belə deyək ki, təbəqənin özünün əmanəti olur. Böyük-böyüyün böyük məsuliyyəti var, böyüyün böyük əmanəti var, kiçiyin kiçik əmanəti var. O kiçiklərdən artıq, kiçik vaxtından artıq öyrənir ki, məsəl üçün, bu əmanətdir, onun deyil, mütləq qaytarmaq lazımdır. Və həmçinin pis əxlaqlardan da çəkindirmək lazımdır. Məsəl üçün, yalan danışmaq, söyüş söymək və çirkin sözlərdən istifadə eləmək və s. Bunlardan çəkindirmək lazımdır ki, yəni, yalan danışmaq olmaz. Başqalarını təhqir eləmək, söymək olmaz. Və həmçinin başqalarının haqlarını riayət etmək. Baxmayaraq ki, uşaqlar, kiçiklər başqalarının haqlarını riayət etmək, onlara öyrətmək lazımdır. Xüsusilə də bunların başında nə gəlir? Valideynlərin haqqı. Məsələn, valideynlərin qarşıda yürümək, onlara öyrətmək lazım, valideynlərin qarşıda yürməsinlər. Valideynlərin yanında və ya arxasından yürüsünlər. Və ya, məsəl üçün, valideynlərinə adları ilə müraciət eləməsinlər. Məsəl üçün, uşaq atasına, anasına ana ata desin. Ana ata deyib çağırsın. Amma adları nə yox? Bəzi valideynlər uşaqlarına elə edir, göy ki, yaxşıdır. Uşaq atasına adını çəkir, anasına adını çəkir.
Yəni bunu bu yəni ki yaxşı hal deyil. Onlardan qarşı qabaq oturması, məsələn gedib hansısa bir məclisə və s. gözləsin ki öyrətmək lazım. Birinci ata-ana gəlsin, otursun, sən də onların yanında sonra oturarsan. Və onların əmrlərinə qarşı çıxmasınlar valideynlərinin. Və valideynləri üçün dua etməyi öyrətmək lazımdır. Və valideynlərin qarşısında səslərini qaldırmağı, yəni onlara öyrətmək lazımdır ki, valideynlərin qarşısında səslərini yəni qaldırmasınlar. Valideynlərə danışan zaman onların sözünü kəsməsinlər. Uşaqların valideynin sözünü kəsməsi də nədir? Bəyənləndir. Yəni öyrətmək lazımdır ki, kəsməsinlər valideynlərin sözünü. Danışan olanda onu dinləmək lazımdır və onların izni olmadan evdən çıxmasınlar və ya olduqları yerdən çıxmasınlar. Və ya da məsəl üçün valideynlər yatıbsa, onlara əziyyət verməsinlər, səs-küy salmasınlar. Məsələn, öyrətmək lazımdır məsəl üçün ana öyrədir ki, tutaq ki, bax, səssiz olun, atanız yatıb istirahət eləyir. Və ya da ki, əksinə ata övladlarına deyir ki, bax, ananız yatıb istirahət eləyir, olmaz. Və yaxud da baba yatıb istirahət eləyir, nənə yatıb istirahət eləyir. Yəni ki, həmən o istirahət vaxtlarında uşaqları öyrətmək lazımdır ki, səs salmasınlar, onlara əziyyət verməsinlər, yəni, oyatmasınlar yuxudan. Və ya məsələn, sözləri varsa gözləsinlər, uşaq valideyn oyandan sonra desinlər, valideynlərin qarşılığında ayaqları belə uzatmaq. Yəni şübhəsiz bunlar örfə qaydan şeydir. Və yaxud da məsələn ata oturub, ana oturub ayağının üstünə məsəl üçün belə keçirib onların qarşısında ədəbsiz formada məsəl oturmaq və s. Yəni bu şeyləri kiçik vaxtlarından öyrətmək lazımdır. Və onlardan qabaq məclislərə girməmək. Tutaq ki, qonaq gedirsən kimisə evinə. Və yaxud da harasa gedirsən, birinci uşaqlar arxada gözləməlidir ki, qoy birinci böyüklər gəlsin, ondan sonra uşaqlar. Yoxsa məsəl üçün gedirsən, uşaqlar səndən qabaq artıq gedib girdilər şeyə, məsəl üçün, gedilən yerə. Və yaxud da ki, kimsə sizə qonaq gəlir, baxsam uşaqlar qabaqda gəldilər. Yəni məclislərə gedəndə, qonaq gedəndə və s. ata-ananın yanında geçsinlər. Həmçinin qardaşlar ədəblərdən biri odur ki, onların çağırışına dərhal cavab vermək. Valideyn çağırır, başlamaq lazımdır ki, valideyn çağırsa tez onun çağırışına cavab vermək lazımdır və çağırdığı zaman ona tərəf, yəni yönəlmək lazımdır, yəni əgər aralıdasa getməsidir. Yəni cavab verməli, tez bir şəkildə cavab verməli və başqa yəni bir çox ədəblər var ki, xüsusilə valideynlərlə və başqalarla da həmçinin, yəni qardaşlar. Yəni mən uşaqları böyüklərə qarşı ədəbli olmağa öyrətmək lazımdır.